hər kəsin verdiyi cavabı vermək istəmirəm. Yəni öz təcrübəmdən gördüyüm və özümün müşahidə etdiyim cavabı vermək istəyirəm. Gördüklərimi istəyirəm sizlə bölüşəm. Şükür Allah, Azərbaycan tolerant bir ölkədir. Azərbaycanda həmişə məzhəblər arası birlik olub, yəni ixtilaf olmayıb. İndi baxmayaraq ki, bəzi təkfirçi cərəyanlar var, onlar istəyirlər arada soyuqluq yaratsınlar. Məsəl üçün, hələ Azərbaycanda da var, kifayət qədər də var. Biz onları hesablamasaq, yəni onlara hər kəsin də artıq qəlbində nifrəti var bütün dünyanın. Elə Suriya hadisələrindən də bunun şahidi olduq, IŞİD-in və s. Amma indi Azərbaycanda sünni şiə xüsusilə vəhdəti çox yüksək səviyyədədir. Məsələn, bu yaxınlarda Əziz İslam Peyğəmbərinin, Həzrəti Muhammədin doğum günü idi və o münasibətlə bir həftə vəhdət həftəsi elan olunmuşdu. Mən özüm əhl-i sünnə qardaşların tədbirlərində iştirak elədim və onların toylarında iştirak eləyirəm. Şəkidə oluruq, Şamaxıda oluruq, yəni ki, bu saydığım yerlərdə, məsələn, əhl-i sünnə qardaşlarımız çoxdurlar Azərbaycanda. Onların tədbirlərinə gedirik və onlar bizim tədbirimizə gəlirlər. Məscidlərdə tədbirlər olur, əhl-i sünnə alimləri dəvət olunur. Yəni, birliyimiz şükür olsun Allaha kifayət qədər var Azərbaycanda və biz də daim birlik üçün çalışırıq, vəhdət üçün çalışırıq. Fikir ayrılığımız ola bilər, bu təbiidir. Hər sahədə fikir ayrılığı var, istər din sahəsində, istər qeyri sahələrdə. Bu o demək deyil ki, biz düşmən olmalıyıq. Qibləmiz birdir, kitabımız birdir. Ondan sonra, yəni müəyyən qədər fikir ayrılığıdır, o da inşallah o öz fikri ilə, öz ibadətini eləyir. Mən də öz fikrimlə, öz namazımı qılıram, dualarımı eləyirəm. Amma Azərbaycanda məzhəblər arası birlik çox yüksək səviyyədədir, mehribançılıq var. Mən şəxsən bunun şahidiyəm. Bir məsələ toxunmaq istəyirəm. Bir neçə gün öncə sosial şəbəkədə bir video yayıldı. Bir ilahiyyatçı bildirir ki, hicab bağlamayan qadının həyat yoldaşı qeyrətsiz sayılır. Sizcə bu fikirlər nə dərəcədə doğrudur? Elə fikirlər, yenə deyirəm, elə fikirlərin səsləndirənlərin çoxu elə təkfirçi cərəyanlardır, onlardandır. Elə həmişə elə fikirləri səsləndirən cəmiyyətimizdə bilinir kimlərdir. Mən də gördüm həmin o fikri. Qətiyyətlə razı deyiləm. Namaz necə vacibdir hər bir müsəlmana? Hicabı da Allah qadınlar üçün vacib eləyib. Məsələn, bir qadın hicab bağlayırsa, qiyamət günü Allah ondan hicab barəsində soruşmayacaq. Bağlamırsa da qiyamət günü öz Allahı ilə öz arasında olan bir şeydir. Bir adama o cür bir fikir bildirmək, Azərbaycanda bura İslam ölkəsi deyil. Məsələn, bugün hamımızın ailəsində hicablı var, hicabsız da var, hicablı da var. Mənim də ailəmdə var, nəslimdə də var. O da bizim bacımızdır. Məsələn, mən özüm bir klipimdə bu yaxında bəlkə izlədiniz simfonik orkestrlə Dərdlərə Dərman Hüseyn klipini təqdim elədik. Mənim özümü də təhqir elədilər, kifayət qədər təhqir elədilər. Elə baxırdım, görürdüm ki, elə o təhqir eləyənlərin içində həmin insanlardır. Həmin fikirdə olan insanlar ki, niyə o dini klipdə başaçıq qız var? Necə yəni başaçıq qız var? Başaçıq qız da sənin bacındır, sənin balandır. O da, yəni biz o klipi hicablı və hicabsız xanımın bir araya gəlməsi dindar və qeyri-dindarın vəhdəti kimi istədiyi cəmiyyətə təqdim eləyək. O mənada, amma insanlar, o bəzi insanlar, o nadan insanlar anlamadılar bunu. Azərbaycanda kifayət qədər, belə deyək, böyük statusa malik olan elm adamları bildirir ki, dini nə qədər bir kənara qoyub elmlə məşğul olsa, bizim cəmiyyətimiz o qədər inkişaf eləyər. Belə deyək, bu, hər kəs bunu təsdiq eləyər ki, bugün gənclərimiz dindən biraz uzaqlaşıb. Yəni, 10 il əvvələ baxanda dindən uzaqlaşıb. Daha çox, belə deyək, fizika, kimya, biologiya, yəni bu dəqiq elmlərlə məşğul olduğuna görə dini bir qədər qəbul etmirlər. Necə düşünürsünüz? Bu tip hadisələr gələcəkdə bizim cəmiyyətə, bizim ölkəyə necə təsir göstərəcək? Siz sualı o cür verdiniz mənə, amma mən o sualın bəzi yerlərinə razı deyiləm. Çünki məscidlərə bugün baxanda görürük, məscidlərdə ancaq gənclər çoxdur, cavanlar çoxdur. Xüsusilə tələbələr çoxdur. Universitetlərdə tələbələr kifayət qədər var. Yəni, amma bugün gənclərin də dini axışı, maşallah, yəni kifayət qədərdir. Mən bunu şahidiyəm. Elm öyrənmək vacibdir. Allah Taala Qur'an-ı Kerimdə, müqəddəs kitabımızda elm barəsində nə qədər danışır? Səhv eləməsəm, 1000 dəfə Allah elm haqqında elm kəlməsini Qur'anda işlədib. Yəni, bu xırda bir şey deyil. Peyğəmbər buyurur ki, elmi öyrənin beşiyidən qəbr evinə qədər, demir ha, qocalana qədər, demir 50-yə qədər, 40-a qədər. Yəni, ta qəbrə qədər insan gərək öyrənsin, insan daim inkişafda olsun. Tək İslam elmin yox, bütün elmləri öyrənmək lazımdır. Bugün bizim şükür Allaha alimlərimizin də çoxu həm təkcə dini elm yox, müxtəlif elmlərlərdə
elmlərdən də xəbərləri var. Yəni bizim dinimiz də bizi birinci alim olmağa dəvət eləyir, elmli olmağa, savadlı olmağa dəvət eləyir və elmlə yanaşı ibadət olanda olur daha gözəl. Elmsiz isə ibadət olur biraz aşağı. Bildirdiniz ki, məscidlərdə kifayət qədər gənclər var. Ümumiyyətlə onlara belə deyim, necə aşılayırsınız dinin xırdalıqlarını, incəlikləri? Çünki din elə bir məsələdir ki, burada kiçik bir xırda bir səhv onları yanlış istiqamətə apara bilər, hətta böyük faciələrə gətirib çıxara bilər. Bəs siz hansı metodlardan istifadə edirsiniz? Mən məsciddə axund deyiləm, yəni ilahiyyatçı olaraq ilahiyyatçı deyiləm. Mən əhl-beyt məddahiyam, İslami toylarda mən öz səsimlə təbliğ eləyirəm dinimizi, Allahdan, Peyğəmbərimizdən, imamlarımızdan oxuyuram. Məsciddə ruhanilərimiz də, alimlərimiz də kifayət qədər savadlı. Bugün siz cümə namazına baxsınız, məsələn, bugün cümə günüdür, cümə günü məscidlərdə görərsiniz, şahidi olarsınız ki, ruhanilər gözəl şəkildə təbliğ eləyirlər. Yəni xüsusi nəzarət də var. Şükür Allaha, savadlı insanların əlindədir məscidlərimiz. Kifayət qədər dini savadı olanlar və dünyəvi savadı olan alimlərimiz bugün insanlara təbliğ eləyirlər. Mən də toylarda oxumağımla, qəzəllərimlə, şeirimlə, əlimdən gələn qədər İslamı gözəl şəkildə təbliğ eləməyə çalışıram. Səhvlərim də mümkün də olsun, var. Səhvsiz insan olmaz. İnşallah yavaş-yavaş səhvləri də düzəlməyə çalışırıq. Və sonuncu sualımız, sosial şəbəkədə ən çox sizə bu məsələyə görə tənqid olunursunuz ki, İslamda musiqi haram buyurulur, amma siz güya ki orada müxtəlif janrlarda musiqilər ifa edirsiniz. Yəni bunun münasibətiniz necədir? Planlarınız əslində məqsədiniz nədir və cəmaət nə başa düşür? Musiqi bir mənalı olaraq haram deyilmir. Yəni bizim din xadimlərimiz, bizim İslam alimlərimiz, müctəhidlərimiz musiqini iki hissəyə bölüblər. Halalı və haramı var. Sözün halalı və haramı olduğu kimi musiqinin də o cür. İnsan onu əgər yaxşı şeyə istifadə edirsə, məsələn bugün muğamatımız, bugün məsələn oxunan o qəzəllər, adicə Qur'an-ı Kerim oxuyuruq, o da hansısa bir musiqin üzərindədir, hansısa bir muğamın üzərindədir. Yəni musiqi qətiyyətlə haram deyil, haramı da var. Yəni o musiqi ki, insanda vəhşilik yaradır, məsələn, musiqin janrları var da. İndi amma sən ondan gözəl şəkildə istifadə eləsin, vətən pərvər, məsələn, mövzularımız ki var, bu necə yəni haram ola bilər? O insanlar da deyirlər, elə bir şeyin ucundan tuturlar, üç nəfər ora yazır, haram, bu da qoşulur, ona başlayır deməyə, haram, al, bu get, bilmin söhbət nədən gedir, heç bir şey axıra kimi izlənməyib, elə fikir bildirirlər. Bu da ki, elə yəni insanların bəziləri də səsə küyə haya gedirlər. Qoşulurlar bəzi kampaniyaya, amma musiqini İslamımız haram eləməyib, qada kökündən haram eləməyib. Yenə deyirəm, haramı və halalı var. Biz də o halal yönündən insanlara təbliğ eləyirik.